Amerika Birleşmiş Ştatları administrasiyası Azərbaycan və Ermənistan rəhbərliyinə sülh sazişi üzərində iş çərçivəsində bəzi ən mübahisəli məsələlərin həlli ilə bağlı təkliflərini təqdim edib. Bu barədə Amerika Birleşmiş Ştatları dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisinin birinci müavini Derek Hogan Nümayəndələr Palatasının Xarici Əlaqələr üzrə komitəsinin dinləmələrində bildirib. Thank you, Congresswoman Dean. The process is moving forward. The peace process, the secretary hosted the two foreign ministers in early May to work through some of the most contentious issues, including, for example, the distancing of forces along the border, and dispute resolution mechanism in the treaty that we are trying to facilitate agreement on. And then they will be meeting again, the two leaders, Azerbaijani and Armenian leaders, with the presidents of Germany, the Chancellor of Germany, the President of France, as well as EU President Charles Michel, to again focus on what needs to be done to actually get this across the finish line. Rusiya ilə Ukrayna arasında münaqişənin sülh yolu ilə həllindən danışmaq hələ tezdir. Bunu Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. Onun fikrincə, hazırda sülh üçün ilkin şərt yoxdur. Bu barədə danışmaq hələ tezdir. Sülh yolu ilə nizamlama üçün heç bir ilkin şərtlər yoxdur. Bunu müzakirə etmək mümkün deyil, çünki Rusiya Federasiyası ilə hər hansı danışıqlar qadağan edilib, deyə Peskov qeyd edib. Yaponiyanın NATO-ya daxil olmaq planı yoxdur və Şimali Atlantik Alyansının ölkədə nümayəndəliyinin açılması ilə bağlı qərar hələ verilməyib. Bu barədə Başnazir Fumio Kisida Parlamentin Yuxarı Palatasının plenar iclasında deputatların suallarını cavablandırarkən deyib. Yaponiyanın NATO-ya nə daimi, nə də assosiativ üzv kimi daxil olmaq planı yoxdur, deyə o vurgulayıb. Qarabağ zəfəri Türk dövlətləri arasında həmrəliyin ən böyük təzahürüdür. Əlbəttə, Qarabağ zəfəri hamıdan əvvəl Azərbaycanın zəfəridir. Bunu Türkiyə Prezidenti Administrasiyasının Kommunikasiya İdarəsinin rəhbəri Fəxrəddin Altun İstanbulda keçirilən Böyük Türkiyə vizyonu panelində çıxışı zamanı deyib. Bu qələbə həm də Türkiyənin və bütövlükdə Türk dünyasının qalibiyyətidir. Biz qardaş Azərbaycanın yanında olduq, güclü həmrəlik göstərdik. Bu həmrəlik müqəddəs həmrəlikdir, deyə Altun qeyd edib. Laçın rayonunun işğaldan azad olunmuş ərazisində fərdi yaşayış evlərinin modul tipli məktəblərin tikintisinə 347 milyon manatdan çox vəsait istifadə olunub. Bu, Azərbaycan Respublikasının 2022-ci il dövlət büdcəsinin icrası haqqında qanun layihəsində əksini tapıb. Layihədə qeyd edilib ki, Laçın rayonunun işğaldan azad olunmuş ərazisində fərdi yaşayış evlərinin modul tipli məktəblərin tikintisi və bu kimi digər zəruri xərclərin tənzimlənməsi üçün 347,6 milyon manat və ya faktiki icra olunmuş dövlət büdcəsi xərcləri 1,1% məbləğində maliyyə təminatı yaradılmaqla istifadə olunub. Amerika Birləşmiş Ştatları Ermənistanda və digər Avrasiya ölkələrində modul tipli kiçik nüvə reaktorlarının tikintisini nəzərdən keçirir. Bu barədə Birləşmiş Ştatlar Dövlət Departamentinin Avropa, Avrasiya və Mərkəzi Asiya üzrə dəstək proqramlarının koordinatoru Maria Longi məlumat verib. Məlumata görə Amerika Birləşmiş Ştatları belə addım atmaqla bu ölkələrin Rusiya və Çindən enerji asılılığını azaltmağa çalışır. Gündəmdə sülhdən başqa variant yoxdur. Bunu Ermənistanın Hakim Mülki Müqavilə Partiyasından olan deputat Gevorg Papoyan deyib. O bildirib ki, ya Türkiyə və Azərbaycanla müharibə aparılmalı, ya da sülh yolu seçilməlidir. Bəziləri müharibə barədə danışırlar. Amma mənim üçün Ermənistanın mövcudluğu hər şeydən vacibdir. Biz dinç yola getməliyik, bunun alternativi yoxdur, deyə deputat qeyd edib. Mediapus gün icmalını təqdim edir. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin son görüşü münasibətlərin irəlilənməsinə kömək etdi. Bunu Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova mayın 24-də keçirdiyi brifinqdə deyib. O, Ermənistan baş naziri Nikol Paşinyanın Qarabağla bağlı bəyanatlarını geniş şərh etməyib. Так, во-первых, подобные заявления о, так сказать, видении, политическом видении устройства государства, это все-таки прерогатива Армении и ее народа. Второе, я принимаю ваш вопрос только в том ключе, что Россия является посредником урегулирования, и в этой связи действительно важно иметь четкую позицию государства, в частности Армении,
по этой теме. А что касается самого проекта мирного договора, то последний раунд переговоров Минудела Азербайджана, Армении, как вы знаете, состоялся в Москве 19 мая. Считаем, что он позволил улучшить понимание между сторонами и сблизить их позицию по ряду вопросов. Подробно на этот счет высказался Сергей Викторович Лавров, министр иностранных дел Российской Федерации. Все на сайте опубликовано, все стенограммы. Yaxın vaxtlarda Azərbaycanda qanunsuz mərc oyunlarının fəaliyyəti məhdudlaşdırılacaq. Bu barədə İqtisadiyyat Nazirinin müavini Elnur Əliyev açıqlama verib. Onlarla bağlı bir müddət əvvəl aidiyyatı dövlət qurumlarına müraciət olunub. Qeyd edim ki, qanunsuz totalizator qumar oyunlarının qarşısının alınması üçün İqtisadiyyat Nazirliyi və Azərlotariya Açıq Səhmdar Cəmiyyətinin təklifi ilə qanunvericiliyə dəyişiklik edilib deyə Elnur Əliyev əlavə edib. Rusiya Ukraynadakı münaqişənin dondurulmasına qarşıdır. Bunu Kremlin mətbuat katibi Dmitri Peskov deyib. Bu barədə həmrəyik. Rusiya yalnız xüsusi hərbi əməliyyatın başa çatdırılması imkanlarını nəzərdən keçirir deyə Peskov söyləyib. Qeyd edək ki, Almaniya kansleri Olaf Scholz'un açıqlamasına görə Ukraynadakı vəziyyətlə bağlı sülh danışıqlarının keçirilməsinin məqsədi münaqişənin dondurulması olmamalıdır.